Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, Universitet Televiziyasının efirində xəbərlərdir. Naxçıvan Dövlət Universitetinin növbəti hamilik tədbiri Naxçıvan Muxtar Respublikası səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətində olub. Tədbirdən öncə müəssisənin nəzarət qrupu otağında olan tələbələrə bölmələrin fəaliyyəti ilə bağlı mövcud olan sənədlər və əyani vəsitələr göstərilib. Tədbirdə giriş sözü ilə gənclərin hərbi vətənpərvərlik tərbiyəsi mövzusunda çıxışında Naxçıvan Dövlət Universitetinin tədris və tərbiyə işləri üzrə prorektoru, tarix üzrə fəlsəfə doktoru dosent Rafiq Rəhimov qeyd edib ki, universitetdə mövcud olan vətənpərvərlik işi vətənpərvərlik tərbiyəsinin əsas tərkib hissəsi olaraq Azərbaycan xalqının və dövlətinin hərb tarixi ilə bağlı olan milli dəyərlərə əsaslanır və həyata keçirilir. Vurğulanıb ki, ən əsas məsələ ondan ibarətdir ki, gənclər vətənə sonsuz sədaqət, xalqa məhəbbət, milli adət və ənənələrə hörmət, Azərbaycan Respublikası silahlı qüvvələrinə sevgi və məhəbbət, düşmənə nifrət, hər an Azərbaycan Respublikasının müstəqilliyi və ərazi bütövlüyü uğrunda mübarizəyə hazır olmaq ruhunda tərbiyə olunur. Naxçıvan Muxtar Respublikası səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəis vəzifəsini icra edən mayor Cavid Məmmədov aprel döyüşləri bizim şanlı hərbi qələbəmizdir adlı çıxışında qeyd edib ki, əsası ümummilli lider Heydər Əliyev tərəfindən qoyulmuş müasir Azərbaycan, möhtərəm prezidentimiz cənab İlham Əliyevin müdrik siyasi fəaliyyəti nəticəsində inamla irəliləyir və ölkə başçısının fəaliyyətinin ana xəttini təhlükəsizlik, ictimai-siyasi sabitlik, iqtisadiyyatda davamlılıq, dövlətçilikdə xalq faktorunun üstün mövqeyi, ordu quruculuğu təşkil etməklə dövlətimiz və xalqımızın əminamanlığı tərəqqisini təmin etməkdədir. Aprel döyüşlərində qazandığımız qələbənin 3-cü il dönümü ərəfəsində keçirilən görüşün təsadüf olmadığı vurğulanıb, 4 günlük qələbənin xalqımızın zəfər tarixi olduğu diqqətə çatdırılıb. Bildirilib ki, məsum milli liderin xilaskarlıq missiyası nəticəsində Azərbaycanın dövlət müstəqilliyi qorunub saxlanılıb, digər sahələrdə olduğu kimi ordu quruculuğunda da islahatlar aparılıb. Ordunun müasir texnika ilə gücləndirilməsi şəxsi heyətin milli mənəvi psixoloji hazırlığı istiqamətində mühüm tədbirlər həyata keçirilib. Diqqətə çatdırılıb ki, 2016-cı il aprel döyüşləri 2018-ci ilin may ayında günlük əməliyyatı Azərbaycan xalqının qələbəyə inamının, ordu və xalqının birliyinin və xüsusi olaraq Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədri cənab Vasif Talıbovun qayğısı altında əsgər və zabitlərin döyüş əzmindən xəbər verir. Müddətli həqiqi hərbi xidmətə çağırışa möhlət verilməsi adlı çıxışında həqiqi hərbi xidmətə çağırış və çağırış qabağı hazırlıq şöbəsinin rəisi mayor Vüsal Əliyev qeyd edib ki, səfərbərlik və hərbi xidmətə çağırış işinin təşkilində əsas mərhələ vətəndaşların həqiqi hərbi xidmətə çağırılması prosesidir. Sonra tələbələrdə vətənpərvərlik tərbiyəsinin formalaşmasında mühüm rol oynayan Cavanşir sənədli filminin nümayişi olub. Sonda fakültənin dekanı pedaqoji üzrə fəlsəfə doktoru dosent Vəli Əliyev belə hamilik tədbirlərinin keçirilməsinin tələbələrin nəzəri biliklərinin təcrübədə möhkəmlənməsində artan rolundan danışıb öz minnətdarlığını ifadə edib. Sadə Təliyeva, Nərmin Rəhimova, Yunus Alaferdiyev, UTV Xəbər. Ali Təhsil Ocağında Naxçıvan Muxtar Respublika Kitabxanasının əməkdaşları ilə bircə Məmməd Səid Ordubadinin Qılınc və Qələm romanının müzakirəsi təşkil edilib. Tədbiri giriş sözü ilə açan Universitetin tədris və tərbiyə işləri üzrə prorektoru, tarix üzrə fəlsəfə doktoru, dosent Rafiq Rəhimov qeyd edib ki, universitetdə oxunması zəruri olan kitabların siyahısına daxil edilən kitabların müzakirəsinin keçirilməsi artıq əninə şəklini alıb. Vurğulanıb ki, bu roman həm Azərbaycan tarixinin öyrənilməsi, həm də ədəbiyyatımızda Nizami dövrü yaradıcılığına qiymət vermək cəhətdən dəyərli bir əsərdir. Sonra Məmməd Səid Ordubadi adına Naxçıvan Muxtar Respublika Kitabxanasının direktoru Tamilə Əskərova bildirib ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədri Ali və Orta İxtisas təhsil müəssisələrində ixtisasların müvafiq təşkilatlara hamiliyə verilməsi haqqında 2015-ci il 27 iyul tarixli sərəncamına əlavələr etməklə 2019-cu il 3 aprel tarixində hamiliyə dair əlavə tədbirlər və innovasiyaların dəstəklənməsi haqqında sərəncam imzalayıb. Universitetdə mövcud olan jurnalistika və kitabxanaçılıq kafedrasının fəaliyyət göstərməsini Muxtar Respublika Kitabxanasına olan kadr ehtiyacının təmin edilməsində əhəmiyyəti olduğu vurğulanıb. Məmməd Səid Ordubadinin həyat və yaradıcılığı haqqında çıxışında Mərkəzi Kitabxananın metodik və bibliografiya şöbəsinin böyük kitabxanaçısı Nuriyə Mədətova ədibin həyat və fəaliyyəti haqqında ətraflı məlumat verib. Qılınc və Qələm romanında Tarixi Həqiqətlər və Nizami Obrazı adlı çıxışında kitabxana bibliografiya proseslərinin avtomatlaşdırılması şöbəsinin müdiri Heyran Ələskərova məlumat verərək qeyd edib ki, roman Nizami dövründə geniş təbəqələrin vəziyyətini, ölkənin xarici əlaqələrini, əsrin ədəbiyyat və incəsənətini, sənətkarları, dövlət xadimlərini, xalqın azadlıq mübarizəsini əks etdirən bir romandır.
Ordubad əvvəlki romanlarından fərqli olaraq daha uzaq keçmişdən bəhs etdiyindən burada ətraflı tədqiqat işləri aparılıb. Əsər külli miqdarda tarix, elm, ədəbi məxəzə istinadən yazılıb. Diqqətə çatdırılıb ki, tarixi sənədliklə bədii təxəyyülü romanda ustalıqla əlaqələndirən yazıçı, digər tarixi romanlarına nisbətən qılınc və qələmdə yazıçı surətinin təqdimində daha sərbəst hərəkət edib. Səadət Əliyeva, Qızbəsti Quliyeva, Yunis Allahverdiyev, UTV Xəbər. Naxçıvan Dövlət Universiteti İqtisad Beynəlxalq Münasibətlər və Xarici Dillər Fakültələrində İqtisadi İslahatlar Elmi Tədqiqatlar İnstitutundan dəvət olunmuş mütəxəssis Cövhər Vəliyeva tərəfindən Azərbaycan və İngilis dilində mühazirə keçirilib. Tədbiri giriş sözü ilə Laçın Universitetinin Tədris və Tərbiyə İşləri üzrə prorektoru, tarix üzrə fəlsəfə doktoru Dasent Rafiq Rəhimov bu cür mühazirələrin təşkilinin artıq universitetdə ənənəvi hal aldığını vurğulayıb. İki gün davam edən mühazirənin birinci günü universitetin Beynəlxalq Münasibətlər və Xarici Dillər Fakültəsinin tələbələrinin iştirakı ilə iqlim dəyişikliyi haqqında məlumat, iqlim dəyişikliyinin əsas konseptləri və həll yolları mövzusu ingilis dilində keçirilib və mövzu ətrafında müzakirələr aparılıb. Eyni gün mövzu İqtisad Fakültəsi birinci kurs tələbələrinin iştirakı ilə Azərbaycan dilinə müzakirə olunub. Qeyd olunub ki, iqlim dəyişikliyi sərhəd tanımayan qlobal problemdir. Bir yerdə baş verən emissiya istənilən yerdə yaşayan insanlara təsir göstərir. Nəzərə çatdırılıb ki, bu məsələ beynəlxalq səviyyədə əlaqələndirilməli tədbirlər tələb edən bir məsələdir və eyni zamanda inkişaf etməkdə olan ölkələrin az karbonlu iqtisadiyyata keçmələrinə kömək etmək üçün beynəlxalq əməkdaşlıq tələb olunur. Davamlı inkişaf məqsədləri haqqında ümumi anlayış mövzusundan bəhs olunan mühazirənin ikinci günü Universitetin İqtisad Fakültəsinin ikinci kurs tələbələri iştirak edib. Bildirilib ki, qlobal məqsədlər kimi də tanınan dayanıqlı inkişaf məqsədləri minilliyin inkişaf məqsədlərinin əldə etdiyi nəticələrə əsaslanır və daha da irəli gedərək yoxsulluğun bütün formalarının aradan qaldırılmasını hədəfləyir. Vurğulanıb ki, dayanıqlı inkişaf məqsədləri təsdiq edir ki, yoxsulluğun aradan qaldırılması iqtisadi artımın təmin edilməsinə yönələn strategiyalarla əlaqəli şəkildə həyata keçirilməlidir. Onlar təhsil, sosial müdafiə və məşğulluq imkanları da daxil olmaqla geniş spektrli sosial ehtiyacları və bununla yanaşı iqlim dəyişikliyi ilə mübarizə və ətraf mühiti mühafizəsini ön plana çəkir. Baydan Məmmədova, Yunis Allahverdiyev, UTV Xəbər. Hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı başa çatdı. Xəbərləri endi.edu.az saytına daxil olub YouTube kanalımızdan izləyə bilərsiniz. Sağ olun, salamat qalın.